Dəyərli izləyicilərimiz, satışda olan ən geniş həyətyanı sahəyə malik Kubcalı, bugünkü gün 1 manat xərc tələb eləməyən, qazı suyu işığı çəkilmiş kombi xəttlərinə qədər, baxın, aspiratorun xəttinə qədər, kondisionerin xəttinə qədər çəkilmiş, keyfiyyətlə tikilmiş 3 otaq demək olar bu evə, hörmətli izləyicilərimiz. Söhbət Masazır qəsəbəsindən gedir. 6 nömrəli məktəbin yaxınlığında, bir tərəfi də düşür Cantəpəyə. Deməli, bura mətbəx studiyadır. Baxın, görürsüz, olduqca genişdir. Güya onsuz da başqa evlərdə mətbəxi bir balaca 2-nin 3-ə, bir nə bilim 2-nin 1-ə qoyurlar. Yenə də ayıra da bilərsiniz, hörmətli izləyicilər. İndi göstərəcəm həyətin bacasında. Çox qəşəng evdir. Proyekt fərqli proyektdir. Ev sahibi köçə-köçdədir bugünkü gün, dəyərli izləyicilərimiz. Təcili olaraq pul lazımdır və evin satışa çıxardıb, dəyərli izləyicilər. Burada da bir yataq otağı. Yataq otaqları da genişdir, işıqlıdır. Hamam sanuzeli. Evdə yaşamayıb, evdə yaşamayıb. Sadəcə planlar dəyişib. Qardaş, neçədir bu evin qiyməti? 58 min. Necədir səncə məsələn bugünkü gün bazarın? Yaxşı qiymətdir məncə. Bəli, Yaxşı bəli. qiymətdir. Çox münasibdir. Yaxşı qiymətdir. Deməli, məsəl üçün çoxları deyir ki, hə, təcilidir, nədir? Biz təcili olanda təcili deyirik. Bugünkü gün əla qiyməti. Baxın, bu boyda həyətlə, çünki başqa bir ev də yoxdur. Bu həyətə hansısa pəncərə baxmır. 58 min manatdır. Sənəd çıxarış kupçadır, təyinat fərdi yaşayışdır. Baxın belə, həyətinə rahat şəkildə avtomobil də daxil olur. Masazır qəsəbəsi 6 nömrəli məktəbin yanı. Üstü də paket krişadır. Zəng eləyin, gəlin evi göstərək, sağ olun.